Müdafiə naziri Zakir Həsənov anım günü ilə əlaqədar ikinci fəxri xiyabanı ziyarət edib. Ziyarətçilər sırasında nazirliklə yanaşı Müdafiə nazirinin birinci müavini ordumuzun baş qərargah rəisi Kərim Vəliyev və Müdafiə nazirliyinin rəhbər heyəti olub. Onlar Azərbaycanın suverenliyinin, müstəqilliyinin qorunması və ərazi bütövlüyünün bərpası uğrunda şəhid olanların xatirəsini ehtiramla yad ediblər, məzarları üzərinə gül dəstələri qoyublar. Müdafiə naziri daha sonra jurnalistlərə açıqlama verib. Bilin ki, bu müraciətdə Cənab Ali Başkanı çox ciddi məsələlərə toxundu. İlk növbədə təbii ki, bugün şəhidlərimizin xatirəsini biz qeyd edirik. Şəhidlərin, belə deyək, məzarlarına ziyarət edirik. Yəni, bugün bütün günü, 27 sentyabr, müharibənin başlanacaq günü Azərbaycanda anma günü elan olunub.